rayonunun Mirzənağlı, Əhmədallar, Arayatlı, Kərimbəyli, Qarabağ 1-ci Mahmudlu kəndlərini birləşdirən avtomobil yolunun Kərimbəyli kəndindən keçən 2 kilometrlik hissəsi təmirdən sonra yenidən istifadəyə verilib. Bu münasibətlə rayon ictimaiyyətinin və kənd sakinlərinin iştirakı ilə mərasim təşkil olunub. Açılışda Milli Məclisin sədri müavini Bahar Muradova, rayon icra hakimiyyətinin başçısı Ali Aliyev çıxış edərək sakinləri təbrik edib, son illərdə ölkədə gedən sosial-iqtisadi inkişafdan, aparılan geniş miqyaslı tikinti quruculuq işlərindən, həyata keçirilən layihələrdən danışıblar. Bildirilib ki, bugün ölkəmizdə respublika əhəmiyyətli yollarla yanaşı, rayon və kənd daxili yollarında müasir səviyyədə tikinti ve yeniden qurulması istiqamətində mühüm işler görülür. Mərasimdə çıxış edən sakinler göstərilən diqqət ve qayğıya göre minnətdarlıqlarını bildiriblər. Jalə Bayramlı, Şamxal Cəlloğlu, Fəzal Səfərov, Səs TV, Füzuli.